Kılıncarcılığı tapın. Paytaxtın Qəzvindən İsfahana köçürülməsi. Bax, paytaxt Qəzvindən İsfahana Şah Abbas tərəfindən köçürülüb. Şah 1. Abbasın Xorasanı Səfəvi dövlətinin tərkibinə qaytarması 1599-cu il. Şah 1. Abbasın böyük sürgün siyasəti 1604-cü il. Bu bir gün içinde diyor böyük sürgün siyaseti haradasa bir xeyli vaxt aparıb. Səfəvi Osmanlı dövlətləri arasında 1. İstanbul sülh müqaviləsinin imzalanması 1590. Bir daha qeyd edirəm ki, 2. İstanbul təzə nəşr olunan kitablarda, tədris vəsaitində göstərilir ki, 2. İstanbul Sərab sülhüdür. Amma əvvəlki kitablarda ona elə sadəcə Sərab sülhü yazılırdı, 2. İstanbul yazılırdı. İndi burada biz xronologiyanı yığırıq. Deməli D variantı alınır cavab. 4, 1, 2, 3.